Xaçmazlı gənc bir ədəd yumurtanı 29 manata satır. Amma bunlar düşündüyünüz adi yumurtalardan deyil. Xaçmaz şəhər sakini Fərmayıl Əhmədov toyuq, qaz, ördək və başqa quşların yumurtalarından istifadə etməklə müxtəlif suvenirlər hazırlayır. Əl işləri sadə görünüşlü olsa da bir suvenirin hazırlanması üçün bəzən 2-3 gün vaxt sərf edir. Yumurtanın qabığı zərif olduğundan diqqət və səbirlə çalışmaq lazımdır. Peşəkar 3 illi məşğulam. İlk öncə internetdə çıxdı bir şəkil qarşıma, maraqlı gəldi ki, mənə yumurtanın qabığı zərif bir şeydir, onun üzərində belə bir iş işləmək həqiqətən səbir tələbləyən maraqlı bir şey var. Bilmədim necə hazırlayırlar. Bu şəkildən başladım araşdırmağa. Araşdırdım, öyrəndim, nə ilə işləyirlər, necə işləyirlər, detalları çəkmək, rəsimləri, naxışları çəkmək, içində zəri var yumurtanın, o zərini çıxarmaq ki, effekti balansın iş. Yumurta keyfiyyətdir, çat olmamalıdır. Müxtəlif qaz yumurtasından ola bilər, toyuq yumurtasından ola bilər, işləyə bilərsən, bunun yumurta olaraq fərq yoxdur, sadəcə keyfiyyətli yumurta olsun. Ondan sonra naxışı, hazır naxışlar olur, satışda var, onları alıb yapışdıra bilərsiniz, ondan sonra işləyə bilərsiniz, ya özünüz istədiyiniz naxışı çəkə bilərsiniz yumurtanın üzərində. Və bir də var, yumurtanın kağıza çəkin naxışı, yumurtanın üzərində yapışdırıb, ondan sonra işləmək, və kağızı o yumurtanın üzərindən götürdükdən sonra naxış ora həkk olunacaq özü olsun da. Artıq 2 aydır Abad ailəsinə qoşulan Fərmayıl satış bazarını genişləndirmək və əl işlərini dünyaya tanıtmaq istəyir. Mən Abadın sayəsində satış təşkil edə bilirəm, bazara çıxa bilmişəm. Turistlər gəlir, əl işlərini müxtəlif ölkələrə gedir. Hal-hazırda məndə olan siyahıya görə dünyanın bir çox yerində artıq mənim əl işim var. Bu da mənə ümumi olaraq bir zövq verir ki, hazırda mənim əl işlərim haradasa sərgilənir və buna tamaşa edən insanlar çox alır. Azərbaycan Texniki Universitetinin məzunu olan gənc istedad bildirir ki, ölkəmizdə belə suvenirləri ondan başqa hazırlayan yoxdur. Xanım Nağıyeva, Elxan Yusifli, Nail Babayev, Azərtaç, Xaçmaz.